Mayın 9-da mərhum prezident Heydər Əliyevin 96 və Azərkitab Kitab Təbliğatı Mərkəzinin 2 illiyinə həsr olunan açıq havada keçirilən 2-ci kitab festivalına start verilib. Burada hal-hazırda festival keçirilir, 2-ci kitab festivalı. Müxtəlif nəşriyyatlardan kitablar olacaq, imza günləri olacaq, yazıçılar gələcək, kitabları imzalayıb verəcəklər. Daha sonra Azərkitab hal-hazırda 2 yaşını qeyd edir və gələcəkdə bir neçə aya yeni ünvana köçəcək, həm də onu təbliğ edirik biz burada. Bir də kitablarımız satışlarda buyurub gələ bilər hamıya. İkinci kitab festivalında 20-dən çox nəşriyyat və kitab evlərinin kitablarının endirimli satışı ilə yanaşı sevilən yazarlarımız Çingiz Abdullayevin, Elxan Elatlının, Varisin, Rövşən Abdullaoğlunun imza günləri keçirilib. Yazıcı olaraq deyə bilərəm ki, mən sevinirəm ki, bir belə insan bugün gəlib kitab bayrama. Sevinirəm ki, əksəriyyəti cavan uşaqlardır. Sevinirəm ki, kitaba belə maraq gündən günə artır. Sevinirəm ki, Azərbaycanda kitab mağazaları, çox möhtəşəm mağazalar açılıb, necə xaricdə var idi, indi Azərbaycanda da. Mən sizə deyim, sabah bilirsiniz ki, Heydər Əliyevin anadan olan günüdür və sabah Heydər Əliyev fondunun 15 ili tamam olur. Doğrudan da görürüz bu illərdə nə qədər iş görüb və inanıram ki, hələ görəcək. Və bizim ümumilli liderin bir belə işləri olub ki, biz hələ hamısını bəlkə də dərk eləmirik, bəlkə də bir 15, 20, 30 ildən sonra tam məsuliyyətlə deyirəm, biz başa düşəcək doğrudan da nələr eləyib bu adam Azərbaycan üçün, bizim xalqımız üçün və necə bu davam da eləyir, onun təsiri göstərir indi də. Və mən hamısını istəyirəm təbrik edir. Bugün də elə bayramdır, mayın 9-udur. Bu bayramdan da sizə hamımızı təbrik edirəm və arzu edirəm ki, bu bayramı geç, tez olsa, 5 il, 10 il, nə qədər, mən istəyərdim 1 ildən sonra Şuşada qeyd edək. Çox sağ olun. Sağ olun. Bir əsəriniz var mı? Yəni, var, indi 15 dəqiqədən sonra satılacaq. Festivalda bir çox yazarlar kimi Milli Məclisin sabiq deputatı, yazar Cahangir Hüseynovun kitabları da sərgilənib. Bugün çox gözəl gündür. Həmi ul öndərimizin anadan olduğu il bu gözəl Ramazan günündə Həmçinin faşizm üzərində qələbə bayramıdır. Biz də elə hesab edirik ki, bunun ən gözəli kitab bayramı ilə bahəmdir. Sağ olsun təşkilatçılar, burada Azərbaycan yazıçılarının əsərləri həm təbliğ olunur, həm gənc nəsil kitablara meyli daha da artır. Mən də belə hesab edirəm ki, dünyada hər şey üçün birinci növbədə mütaliədir. Burada çox çıxışlar oldu. Mən də onlara qoşuluram, belə hesab edirəm ki, Azərbaycan əhalisi nə qədər ziyalı, nə qədər oxuyan olsa, kitab sevər olsa, bizim gələcəyimiz daha uğurlu və böyük ola bilər. Sağ olun. Festivalla bağlı kanalımıza müsahibə verən şəxslər kitabın insan həyatında mühüm əhəmiyyət kəsb etdiyini qeyd ediblər. Azərkitab bu gün növbəti deməli tədbirlərdən birini həyata keçirdir. İkinci kitab festivalına bu gün yığılmışıq və məqsədimiz də gəncləri kitaba qaytarmaq, gənclərdə deməli ədəbiyyata mütaliə maraq oyatmaqdır. Bildiyiniz kimi Respublikamızda kitab mağazanın sayı az olduğu üçün artıq bu işdə canlanma var, artıq kitab mağazanın sayı artır. Yenə də olsun ki, bu cür festivalın keçməsində əhəmiyyəti çox böyükdür, bu cür festivalın əhəmiyyəti çox böyükdür. Gördüyünüz kimi nə qədər burada gənclərimiz toplaşıb, ziyalılarımız toplaşıb. Görsənməyən bir iş görülüb burada. Təxminən 15-ə yaxın 15 ziyalımızın, burada yazarımızın kitabının imza günü bunu təşkil eləmişik. Və Azərkitabın həm də 2 yaşını qeyd edirik. Ona görə hesab edirəm ki, bu cür tədbirlərin keçirilməsi çox faydalıdır. Gənclərimizin milli ruhda yetişməsində, onların maariflənməsində, mütaliə marağının yaranmasında çox böyük deməli, faydası vardır.
Heydər Əliyev hər zaman Azərbaycan gənclərini savadlı, təhsilli, mütaliəli görmək istəyirdi və siz dəfələrlə onun çıxışlarında, gənclərlə görüşündə nə qədər bu məsələyə diqqət, önəm verdiyinin şahidi olmuşdunuz. Çünki bir dövlətin də inkişafı, xalqın da inkişafı məhz kitabdan, məhz oxumaqdan keçir. Kitabxana və kitab işi biraz tənəzzülə uğradı və bir neçə ildir ki, dirçəliş başladı. Ona görə mən Sabir müəllim sizə, sizin kollektivimizə, digər bizim dəyərli kitab mağazalarımız olan o Knijni Center, Kitab Mərkəzi və Akademi Kniqa və başqa bizim kitab satışı ilə, kitab nəşrinə məşğul insanlara, dəyərli insanlara çox dərin təşəkkürümü bildirmək istəyirəm. Çox yaxşı bir ənənə yaratmışsınız, kitab festivalı. Bu yaxınlarda Təhsil Nazirliyi də sağ olsun, Heydər Əliyev Mərkəzi qarşısında çox dəyərli bir layihə keçirib, yenə də kitaba qayıdış. Orada kitablardan müxtəlif səhnəciklər, teatr səhnəsi qurulmuşdu və böyük bir uşaqların, valideynlərin maraqlarına səbəb olmuşdu. Hörmətli cənablar, hörmətli xanımlar, hörmətli dostlar, dünya sirlər xəzinəsinə açar salmış böyük nizamı buyurub ki, dünyada nə qədər kitab var belə, çalışıb, əlləşib gətirdim ələ. Dəricə, ərəbcə yeri gəlmişkən Təbəri, Buxara əsərlərindən oxudum, kəmalə yetdim, hər sirli xəzinədən bir dür qopartdım. Kitab zamanların dalğaları üzərində özünün ən qiymətli yükünü ehtiyatla nəsillərdən nəsillərə çatdıran fikir gəmisidir.